Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış meyxana ustası Rəşad Dağlı noyabrın 9-u Bakının Lökbatan qəsəbəsində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. Qaradağ rayon prokurorluğundan verilən məlumata görə aparılmış araşdırmalarla Rəşad Əmirovun şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək İskəndər Mehdiyevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Rəşad Dağlı qətl hadisəsini törətdiyini və könüllü təslim olmaq istədiyini söyləyib. Noyabrın 19-u yayılan məlumata görə Rəşad Dağlı ilə ailə üzvlərinin görüşünə icazə verilib. Görəsən görüş baş tutun mu? Qeyd edək ki, faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.